Yeni Gəncə kanalı günün əsas xəbərlərini video formatda təqdim edir. Bugün Milli Məclisin növbəti plenar iclası keçirilib. Niyazi Bayramov Gülistan qəsəbəsində vətəndaş qəbulu keçirib. Millət vəkili Naqib Həmzəyev seçiciləri ilə görüşüb. İndi isə daha ətraflı. Bugün Milli Məclisin növbəti plenar iclasında parlamentin sədri Oqtay Əsədov gündəliyi təqdim edib. Bildirib ki, iclasın gündəliyinə 27 məsələ daxildir. Müzakirəyə çıxarılan əsas qanun layihələrindən biri pensiyalarla bağlı olub. Belə ki, Prezident İlham Əliyevin təşəbbüsü ilə əmək pensiyasının minimum məbləğinin əhəmiyyətli şəkildə artırılmasına dair qanunvericilik layihəsi hazırlanaraq Milli Məclisə təqdim olunub. İclasda Milli Məclisin Gənclər və İdman Komitəsinin tərkibində dəyişikliklər edilməsi haqqında müzakirələr aparılıb. Yeni hazırlanan Azərbaycan Respublikasının dövlət gerbinin istifadəsi qaydaları haqqında və Azərbaycan Respublikasının dövlət himninin istifadəsi qaydaları haqqında qanun layihələri 3-cü oxunuşda müzakirəyə çıxarılıb. Hər iki qanun layihəsi müzakirə olunduqdan sonra səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul olunub. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov Gülistan qəsəbəsinin sakinləri ilə görüşüb. Qəsəbə sakinləri öz şikayət və təkliflərini səsləndiriblər. Dilə gətirilən müraciətlərin əsasının torpaq sahəsi ilə təminat, qəsəbədə olan çox mərtəbəli binaların fasadlarının yenilənməsi, yolların asfaltlanması, gecə işıqlandırılması sisteminin qurulması, binaların həyətlərində uşaqların istirahəti üçün oyun meydançalarının salınması kimi məsələlər təşkil edib. Səsləndirilən digər bir çox məsələ yerindəcə öz həllini tapıb. Bəzilərinin isə araşdırılaraq həll olunması istiqamətində müvafiq göstərişlər verilib. Millət vəkili Naqib Həmzəyev Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatı qərargahında seçiciləri ilə görüşüb. Həmişə olduğu kimi bu dəfə də millət vəkili hər bir seçicini fərdi qaydada qəbul edib. Ona ünvanlanan müraciət və təklifləri təmkinlə, qayğı ilə dinləyib. Müraciətlər əsasən sosial yönümlü məsələlərdən ibarət olub. Gənclərin məşğulluğu, sosial və tibbi yardımlarla bağlı müraciətlər nəzarətə götürülüb. Operativ şəkildə araşdırılaraq qanunvericiliyə uyğun həll edilməsi üçün aidiyyatı qurumlarla əlaqə yaradılıb. Əksər məsələlər yerindəcə həllini tapıb.